Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Şəxsi tikilidir. Quruq daşla tikilib, torpağın da evin də çıxarışı var. 3 sotda inşa olunub. Yerdən 5-6 daş kürsülü və qoşa daşla tikilib. Çöl baxışdan evimiz bu şəkildədir. Çox geniş həyəti də var. Diqqətlə baxaq. Rahatçılıqla 5-6 avtomobil daxil ola bilir. Xırdalan şəhərində yerləşir. Uğur marketə yaxın 596 nömrəli marşruta yaxın bir ərazidə yerləşir. Gördüyümüz kimi geniş enli həyəti var. Mərkəzi kanalizasiya sistemi. Şəxsi tikili bir evdir. Sadəcə fasad bəzi işlər görülüb. Oturmuş bir evdir. İpoteka yararlı bir evdən ibarətdir. Burada da gördüyümüz kimi geniş belə bir yer də var. Oturub dincəlmək üçün. Əsl həyət evidir. Genişdir. Burada da kombi aparatı yerləşir. Tam şəkildə göstərdim. Çöl baxışdan da belə bir fasad vurulub. Paket giriş adı. Ətraf tam yaşayışdan ibarətdir. Daxil olaq evimizin giriş hissəsinə. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Və ipoteka yararlı bir evdən ibarətdir. Girişdən solda yerləşir belə bir gözəl qonaq otağı. Bütün aksesuarlar quraşdırılıb. Təmir də çox əla zövqlə təmir olunub. Burada isə yerləşir mətbəx. Geniş belə bir mətbəxi var. Mətbəx mebeli də burada quraşdırılıb. Burada isə yerləşir digər ikinci otağımız, yataq otaqlarından biri. Bütün pəncərələr öz həyətinə baxır. Burada isə yerləşir üçüncü otaq. Təkrar edirəm, qoşa daşla tikilib, quruq cüt daşlı. Burada isə yerləşir sanitar qovşaq. Burada da aksesuarlar quraşdırılmış şəkildədir. Geniş belə bir sanitar qovşağı var. Bir sözlə çox əla bir evdən ibarətdir. Tam mülkiyyət, ipoteka yararlı, 3 sotda inşa olundu. Qiymət 92 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bugünə bu qədər. Sağ olun.